Statistik məlumatlara əsasən, dünya əhalisinin 90% mədə-bağırsaq xəstəliyinə nəzər çəkir. Təxminən bütün bədənimizdə hüceyrələr qədər mikroblar və bakteriyalar mövcuddur. Yay mövsümü isti olur və isti olduğuna görə də demək olar, uşaqların əksəriyyəti demək olar, süni qidalarına qidalanır və bəzən də görsən olur, cavan analardır, onlar uşağa düzgün qulluq eləmirlər, yeməyini normal vermirlər və yaxud da ki, verilən süni qidanı normal vəziyyətdə saxlamırlar və istər-istəməz mədə-bağırsaq sistemin pozulmasına səbəb olur. Doğru bildiyimiz yanlışlardan danışdınız. Biz onları tədbiq etməklə ağırlaşmalara gətirib çıxara bilirik uşaqlarımızda. Bəs ilk yardım həkimə gələnə qədər, əgər uşaqda hələ ki yüngül davam edirsə bu xəstəlik, valideyn nə etməlidir, başqa hansı yollarla qarşısını almağa çalışır? Uşağın 39 temperaturu var, bəli. Gətirir. Bəzən görürsən ki, bədəni spirt ilə silir və yaxud da sirkə ilə silir. Bir yarım saatdan sonra bir də bəzən də elə olub gətiriblər, bir günə bir flakon nurofeni boşaldıb. Onu da qeyd eləmək istəyirəm ki, istər-istəməz bunlar mədə-bağırsaq sistemində burun qanaxmaları və mədə-bağırsaq sistemin qanaxmalarını verə bilər. Yəni, o dərmanın da, dərman belə bir söz var, deyirlər, dərman aşağı dozada dərmandır, yuxarı dozada zəhərdir.